bahar nəfəsli günlərimiz artıq bizə yazın gəlişindən xəbər verir. Günəşin çıxması, havanın isinməsi, axır çərşənbənin yaxınlaşmasından xəbər verir. Bütün bunlar əlbəttə ki, tək xalqımızı deyil, eyni zamanda xalqımızın da nümayəndələri olan, amma həm də özlərinin bəlli bir məsləyi araşdırma sahəsi olan tədqiqatçılarımızı da maraqlandırır. Bugün qonaqlarımız folklorşünasdılar, Ləman xanım Süleymanova, filologiya üzrə fəlsəfə doktoru və Ramin Allahverdi, o da filologiya üzrə fəlsəfə doktorudur. Hər ikisi qeyd elədiyim kimi folklorşünasdır. Və əlbəttə ki, çərşənbələr arasında, Novruz ərəfəsində nədən danışacağıq? Yazdan danışacağıq. Yazın gözəlliklərində xalqımızın qışdan çıxıb yaza ayaq basmasından, yəni kiçik çillənin çıxıb bozayın girməsindən sonraki adət-ənənələrimizdən, ayinlərimizdən bozayın içərisində. Yəni, buyurun Ləman xanım. Ümumiyyətlə, bu kiçik çillənin çıxıb bozayın girməsi, ümumiyyətlə, bu bayram dünyanın əksəriyyət xalqlarında bayram olunur, o cümlədən Türk xalqlarında da. Və Türk xalqlarında bu bayramın qeyd olunması olduqca qədim tarixə malikdir. Deyirsiniz ki, dünyanın əksər xalqlarında qeyd olunur, o cümlədən də Türk xalqlarında. Bir tamaşaçı sual verə bilər, niyə hamısı qeyd eləmir, əksər xalqları qeyd eləyir? Yəni, burada mən bir açıqlama verim ki, o əslində, Bahar bayramı nədir? Günəşin çıxmasına, günəşin təbiəti canlandırmasına insanların sevindiyi bir bayramdır. Bəli. O yerdə ki, məsələn, Afrikada il 12 ay günəş olur, istilik olur, orada günəşin çıxmasına bizi kimi sevinmirlər. Yəni, bəlli bir iqlim kəsiyi var ki, o iqlim kəsiyində yaşayan insanlar, o xalqlar ki, o şaxtalı, çovğunlu qışı görürlər, onlar yazın gəlişinə sevinirlər. Ona görə bəzi xalqlar keçirir, bəziləri keçirir. Yox. Və o cümlədən bizim xalqımız. Yəni, bizim xalqımızda deyəndə təbii ki, bizim xalqımız böyük xalqdır. Yəni, yalnız Azərbaycan türklərinə məhdudlaşmır. Qeyd elədiyim kimi, yəni Çin qaynaqlarında hələ Hunların bu bayramı necə qeyd eləməkləri haqqında məlumatlar var. Onlar, yəni Çin müəllifləri göstərir ki, Hunlar adətən bu bayram qabağı müxtəlif yiyəcəklər götürür və çöllərə çıxardılar. Eyni zamanda 11-ci əsr görkəmli türkoloqu Mahmud Kaşqarlının Divan-ı Lüğəti Türk əsərində də bu bayramla bağlı müxtəlif qeydlərə rast gəlirik. Xüsusən də ayların adlandırılmasında və Noruz bayramının ümumiyyətlə başlanma tarixi ilə bağlı həmin əsərdə biz müxtəlif qeydlərə rast gəlirik. Məsələn, orada göstərilir ki, deməli, günəş Hud bürcündən, yəni balıq bürcündən çıxır, həmələ, quzuya daxil olur. Bu adətən, deməli, mart ayının 21-nə təsadüf edir. Eləcə də o ayları adlandırarkən məhz həmin ayı, uluq ay, oğlaq ayı adlandırır. Deməli, buradan belə bir nəticəyə gəlmək olar ki, biz bu bayrama Novruz desək də, əslində Türk xalqlarının özünün müxtəlif adlandırmaları var idi ki, Mahmud Kaşqarlının verdiyi həmin adlar da bu adlandırmalar sırasına daxil etmək olar. Və yəni, əsil Türk adlandırmaları hesab eləmək olar bunları. Çox gözəl. Burada siz bir məsələni qeyd elədiniz. Dediniz ki, həməl bürcünə girmək, yəni quzu qoç bürcünün başlanğıcı mart ayının 21-i. Əlbəttə ki, təqvimlər çox dəyişib, müxtəlif dəyişikliklər, müxtəlif sürüşdürmələr olub. Onlardan biri də o məşhur 13 günlük sürüşdürmədir ki, bu sürüşdürmənin nəticəsində biz bugün mart ayının 21-də, 22-sində qeyd edirik. Əslində, martın 9-u qeyd olunurdu hər zaman. O bayramın bir adı eləməz, mart 9-u adlanır. Mart 9-u bir çox xalqlarda, xüsusilə Kıbrıs türklərində ilə mart 9-u deyir, gəldim martın 9-u, bayram etdik, Novruzu. Məsələn, bizim Abbas Səhət çox gözəl yazıb öz şeirində. Çox maraqlı adətlərimiz var, amma biz bu adətləri eləcə də digər adətlərimizi Türk xalqlarından paralel, müqayisəli şəkildə araşdıranda daha dolğun nəticələr əldə edirik. Buna görə biz xalqın yaddaşını əldə bayraq tutmalıyıq. Xalqın yaddaşını əlimizdə çıraq eləməliyik ki, həmin xalqın yaddaşı bizə doğru yolu göstərəcək, işıqlandıracaq və biz yanlış nəticələr əldə eləməyəcəyik. Bilirsiniz, Gülxan, əslində bu yanlış nəticələr, bizdə olan yanlış nəticələr Sovet dövrünün məhsuluydu. Bütün, demək, Türk xalqlarında bu yüksək səviyyədə qeyd olunan bayramlardan biri hesab olunur. Ta qədimlən, ilkin mifoloji görüşlərin formalaşmasından başlayaraq.
Tədqiqatçıların, bir çox tədqiqatçılarda bunu bayaqki o məsələyə toxunmaq istəyirəm ki, çox düzgün qeyd edilir ki, iqlimin dəqiq şəkildə bir-birindən ayrıldığı hiss olunan ərazilərdə, yəni tutalım, mövsümlərin, qışla, yazın əvəzlənməsinin aydın şəkildə sezildiyi iqlim qurşağında, ekvatorial qurşaqlarda bu bayramlar qeyd olunur. İtaliyada da var, sadəcə adlar dəyişir. Adlar dəyişir, eləcə də türk xalqlarında. Bu mənada ona görə məhz bizdə bu türk xalqlarında və bu qurşaqda yerləşən xalqların əksəriyyətində qeyd olunur. Bəli, Afrika xalqlarında niyə? Onlar da tamam başqa bir şey. Çünki həmin o dediyimiz amil ora sirayət eləməyib. Amma belə baxanda, istər digər türk xalqlarının, istər də Azərbaycan türklərinin bütövlükdə bir təqvim sistemi var idi ki, o təqvim sisteminin də biri məhz o boza idi. Böyük çilə, kiçik çilə və kiçik çilədən sonra gələn boza idi ki, onun tərkibinə daxil idi bu cəmlələr. Cəmlələr deyil, ilkin elə adı da budur. Bu, bir çox mənbələrdə də bu şəkildə belə etibarlı mənbələrin əksəriyyətində bu cürdür, təhrif olunmayıb. Məsələn, Sarapski Köhnə Bakı kitabında bu barədə yazır. Azərbaycan antologiyası, folklor antologiyası 68-ci ilin birinci cilində bu şəkildə gedir. Cəmlələr düzülür, məsələn, orada da kiçik cilədən sonra cəmlələr düzülür və onu o zaman o cəmlələr də indi çərşənbələr adına qeyd olunur ki, onu da ilkini yalancı çərşənbə deyirlər, xalq buna bu cür ad verir. Keçirtmirdilər. Yalancı deyirdilər, sonraki əzəl çərşənbə, ilkin çərşənbə, sonra gəlir ölü çərşənbəsi, yəni qara bayramda deyirlər, bu xalq hazırda da yaşayır. Qara çərşənbə, ölü çərşənbəsi, bilədir. Və ən axırda nəhayət yekun vurulurdu il axır çərşənbə. İlin ayın axır çərşənbəsi, axır çərşənbə. Yəni, mən burada bir şey qeyd etmək istəyirəm. Ramim müəllim bunları sadaladı. Deməli, bu yalnız bizdə yox, Qars yörəsi, Anadolu hissəsində də cəmlələr var. Və orada fevral ayının 20-si cəmlə suya havaya baxır. Deməli, hava isinməyə başlayır. Növbəti, fevral ayının 27-sində cəmlə suya baxır. Mart ayının 6-sında isə cəmlə torpağa baxır. Artıq bu, torpağın oyanışı demək idi. Naxçıvan ərazisində də Martın 4-ü, 5-i, o da fevralın 28-29-dan olmasından asılıdır. Deməli, hal-hazırda Naxçıvan ərazisində də cəmlələr işlənir və maraqlı burasıdır ki, mən Şəkidə müşahidə elədim. Yəni, bizdə konkret ilaxır çərşənbənin üstə daha çox dayanırlar. Yəni, cəmlə ifadəsi işlənmir. Amma, deməli, kəmrə sözü var. Bu kəmrə konkret çərşənbələrə şamil olunmur. Sadəcə olaraq, o yazın əvvəllərində qəribə bir duman gəlir, belə su qoyursan ki. Ona bizdə kəmrə, yəni, o kəmrə gəlifdir deyilər. Mənə gəlir ki, bu kəmrə də görünür o cəmli ilə nəsə bir uyğunluğu var. Yəni, o ifadə elə-belə, əslində, Anadolu türklərində də cəmli ilə yanaşı kəmrə ifadəsi də işlənir. Sadəcə olaraq, bu gələn kəmrənin, o dumanın da görünür o çərşənbələrlə, o cəmlələrlə nəsə əlaqəsi var ki, yəni, xalq elə-belə adlandırmazdı. Orada o kəmrə ifadəsi işlənir. Elədir, çox maraqlı məsələyə toxundunuz və mən burada qeyd eləmək istəyirəm ki, istəyirli tamaşaçılar, cəmlələr 4 olmur, cəmlələr 3 olur. Bir ünsür, yəni od, günəş, istilik 3 ünsürə can verir. Yəni od, istilik, günəş bir ünsür, havanı isidir, suyu isidir və torpağı isidir. Və bu proses xalq təqviminə görə artıq mart ayının əvvəlində birinci 10 gün, yəni martın 9-una qədər, axır çərşənbəyə qədər başa çatır. Sadəcə bu cəmlələrin, bugün biz tarixini, vaxtını dedik, o vaxtın, o 13 gününü sürüşdürməyə aidiyyəti yoxdur. Ondan əvvəlki vaxt qeyd olunur. Bir, ikincisi, siz ikinci çərşənbə haqqında dediniz ki, əzəl çərşənbə, ilk çərşənbə doğrudur. Biz əgər deyiriksə ki, 7 çərşənbə var, onun 3-ü uğru, 3-ü doğru, biri yalancı, biri yalancı. Yalancı çərşənbə kiçik çillə ilə boz ayın arasındakı o ilk çərşənbədir.
O üç oğru çərşənbələr də kiçik çillərin içindəki çərşənbələrdir. Bunlara oğru çərşənbələr. Doğru çərşənbələr, o bəzi bölgələrimizdə ilk əzəl çərşənbə dedikləri xəbərçi çərşənbə. Əksər bölgələrimizdə ona muştuluqçu da deyirlər, müjdəçi də deyirlər, müjdəçi də deyirlər. Yəni, artıq xəbər gətirir ki, ilin ayın axır çərşənbəsi yaxınlaşır. Görün, yəni, əsas hazırlıqlar ilin ayın axır çərşənbəsinə yönəlir, Novruza yönəlmir. Çünki bəzi illərdə Novruzdan üst-üstə düşür. Bəzilərdə fərqli olur. Ona görə xalq da həmişə axır çərşənbəni daha böyük coşqu ilə keçirib, nəinki Novruz bayramının özü. Novruz bayramının özündə toplar atılardı ki, il təhvil oldu. Yəni, il müxtəlif vaxtlarda təhvil ola bilər. Bir də görsən, gecə saat 2-də təhvil olur və yaxud səhərə yaxın saat 5-də təhvil olur. Müxtəlif vaxtlarda təhvil olunur, amma çərşənbələrin yeri bəllidir. Hər çərşənbə axşamı günü tonqal qalır. Çərşənbə axşamı gününə biz çərşənbə deyirik. O da maraqlı bir məsələ. Rəhmət, indi siz dediniz tonqal qalamaq. Yəni, çox maraqlıdır. Mən bəzən bölgələrdə fikir verdim, o yaşlı söyləyicilərin dediyinə görə. Yəni, mən yaşlı söyləyicilər deyəndə daha çox bu televiziyanın, radionun təsirinə düşməyən daha yaşlı insanları nəzərdə tuturam. Yəni, konkret bölgəndə desəm, məsələn, Qarabağda. Onlar deyirdilər ki, ilk üç çərşənbədə sadəcə külə şodluyurlar. Yəni, o bizim başa düşdüyümüz mənada olan o iri tonqallardan, o müxtəlif ağaçlardan və yaxud da təkərlərdən olan tonqallar yox, sadəcə küləş odlamaqdan yəni, danışırlar. Yəni, bağı-bağası təbizləyirlər, çır-çırpıdan yarpaqdan. Və son, axır çərşənbədə qalınan tonqal isə, yəni qapıların ağzından qabaq əvvəlcə dağlarda qalanlardı. Yəni, müxtəlif məhlələrdən olan uşaqlar ayrı-ayrı yığılardılar qrup halında və aşağıdan baxıb deyərdilər ki, hə, Göyçənin yalında qalandı. Tutaq ki, bu Qərb Azərbaycanda da bu cür olub. Yaxud da İstisunun başında qalandı, Məmməd Uşağının başında qalandı. Yəni, bu cür əvvəlcə yuxarıda qalanlardı və bundan sonra artıq dağda qalanmış tonqalları cəmat görəndən sonra artıq küçələrdə, məhlələrdə, yəni kənd ərazisində də tonqallar qalanmağa başlayardı. Və tonqallara da, maraqlı ki, bütün bölgələr tonqal yox, bəzən yaylım da deyirlər. Bütün bölgələr mən deməzdim burada. Yəni tonqal ümumiləşmiş bəzi bölgələrdə o, bəli, regional fərqlərdə, yəni yaylım ifadəsi ilə də mən rastlaşdım. Tonqal əsasən yəni ümumi gedir və siz dediyiniz o əgər hər nə olsa məsələn lap o malın alafından qalan o otlar ki, olur, onlardan ən çox deməli qalır. Hə, onlardan hazırlanır. Bunların hamısı əslində tonqala hazırlıqdır və tonqal yandırmadır. Deməli, bunun da bəlli bir vaxtda, məhz şər qarışanda, şər bulaşanda, yaxud da şər vaxtı. Deməli, həmin vaxtda, konkret həmin vaxtda deməli qalırlar ki, bunun da məqsəd odur ki, şər qüvvələr də əslində mifoloji anlamda xaosun rəmzidir, xaosu təmsil edir, yəni onu simvolizə edir. Deməli, bunları aradan qaldırsın. Bütövlükdə bu Novruz qabağı çərşənbə mərasimləri ki var, bunlar əslində mifoloji anlamdan baxsaq buna görərik ki, xaotik durumu, qış ki, o simvol, qışın simvolu xaosdur. Yəni, onu aradan qaldırmağa yönəlmiş bir tədbirlər silsiləsidir, ayinlər silsiləsidir ki, onu da həmin o tonqallar yandırmaqla və hər yandırılan tonqalı da üzərindən atlamaq, ağırlığım, uğurluğum tonqalda demək, sonra lopalar düzəltmək, haviyyə atmaq, yaxud evlərin bütövlükdə hərrənmək, evi üç dəfə dolanmaq, onu o anlama gəlir ki, yəni şər qüvvələri evdən də kənarlaşdırmaq, uzaqlaşdırmaq. Bütün bunların bu mərasimin mahiyyəti bir şeyə yönəlmişdir. Xaosu aradan qaldırmaq, kosmik düzəni bərpa eləmək. Amma əslində xalq onu elə düşünmürdü ki, mən mütləq xaosu aradan qaldıracam, kosmik düzəni bərpa eləyəcəm. Yəni, bəzən filosoflar da götürürlər, fəlsəfəçilər, xalqın adından elə şeylər uydurub yazırlar ki, o xalqın heç o ağlına belə gəlməyib. Ona görə o dörd ünsür məsələsi də insanları çox çaşdıran, xalqı çaşdıran, amma bəzi mütəxəssislərin, bəzi sahələrin mütəxəssislərini çox sevindirən və belə deyək, hərəkət eləmək üçün
yer verə biləcək, meydan verə biləcək, meydan verə biləcək bir şeydir. Burada insanlar əsasən praktik əhəmiyyət güdürdülər hər şeydən. Qış vaxtı o qədər qar olurdu, bütün malqaranın altı təzəyi kürənməlidir, hinlər təmizlənməlidir, kiçik çillə o boyda fəsad törədib, bağlarda budaqlar qırılıb, yerdə doqqazlar, nə bilim, o hasarlar taxtadan düzəlirdi, çırçırpıdan düzəlirdi. Onları düzəltmək lazım idi. Qəbirsanlıqlara gedən yolları onu artıq qara çərşəmbədə, ölü çərşəmbəsində təmizləyirdilər. Tarlalara çıxırdılar, bir əkin, tikin məsələsini kişilər öz aralarında müzakirə edirdilər və yaxud evdəki o təmizlik, xalça, palaz, bütün indiki kimi xüsusi qızdırıcılar yox idi, odun sobasından istifadə olunurdu. O da bütün evdəki bütün əşyaları, o tüstü duman hopurdu ona. Onları çölə çıxartmaq lazım idi, yumaq lazım idi, təmizləmək lazım idi, çırpmaq lazım idi. Yəni, bu xalqın haradaydı o qədər vaxtı ki, bu dörd çərşənbənin dördündə də elə yeməyi pişirsin, otursun, əylənsin. Yəni, o qədər qışdan qalma yaz var. Vaxtı işlər var idi ki, bu çərşənbələri bölürdülər ki, məsələn, xəbərçi çərşənbədən artıq o təmizlik işləri başlayır. Ona güllü çərşənbədə deyirlər, çünki o küllü də deyil, çünki o deməli çırpıdan, evdən çıxan o cırcındırdan belə deyək, onlar onu nə edirdilər, atmayacaqdılar, onu yandırırdılar. Və yaxud hazırlıqlar görülürdü. Yandırmaq da deyəndə, yəni burada konkret də istifadə olunurdu. Məsələn, onları o məftillərlə onu möhkəm sıxaraq, uşaqlar onu neftin içinə atırdılar ki, azma eləmişik. Lopa deyir, o lopa eləmişik. Axır çərşənbəyə qədər canına o pərçimlənmiş o əsküsü nefti canına çəksin ki, onu saatlarla yandırmaq olsun. Elədir. Və yaxud haça ağac götürürdük. Siz bayaq dediniz, qeyd elədiniz ki, əvvəlcə dağlarda tonqal qalanardı, sonra kəndlər başlayardı onu eləməyə. Bizdə də Çaylı kəndinə baxırdıq. Uşaqlar həmişə narahat olurlar. Gəlin yandıraq, gəlin yandıraq. Qurmuşuq, hazır vəziyyətdə gözləyirik. Hövsələmiz yoxdur. Nənəm həmişə deyərdi ki, gözləyin hələ. Qoy Çaylı cəmatı açsın sonra. Baxırdıq, düzülürdük, bağın kənarına biraz hündür yerdə dayanırdıq ki, Çaylı cəmatının lopaları nə vaxt o qaranlıqsa ki, artıq o lopalar qalxır, enir, işıq, elə bil ulduzlar qalxır, enir, çox maraqlı bir mənzərə yaranır, kənd özü görünmür, amma o lopalar qalxır, enir, onda biz də sevincək lopalarımızı yandırırdıq, çox maraqlı, gözəl xatirələr var. Bugün şəhər fişənci haradasa bir növ oxşuyur. Fişənk, indi o... Tüfəng də fişəng kimi, o şaqşaqalar, müxtəlif şaqşaqalardan, partapartlardan, şaqşaqlardan istifadə eləyirdilər. Məsələn, Çində o çox geniş istifadə olunur, elə oradan da bizə gəlir o partapartlar. Dəyişə-dəyişə, transformasiya məsələsidir. Orada bir şey qeyd eləmək istəyirəm, xüsusi, bu dörd ünsür məsələsinin adını çəkdiniz. Bu, təəssüflər olsun ki, indiyə kimi bu fəlsəfi görüşlərcə əsaslanaraq, yəni bu dörd ünsür məsələsini ortaya atıblar, ab, atəş, xakbad prinsipinə əsaslanaraq, bu adları da çərşənbələrə özlərindən verirlər və pərçimlirlər. Sonra da onun mübahisəsini, bir esas ayağa da mübahisə edirlər, birinci bu gəlməlidir, birinci bu gəlməlidir. O, müasir, yəni bütün o folklor mətinləri, sonra gedərkən o topladığımız materiallar, bunların hamısı bir daha göstərir ki, bunların hamısı quramadır. Bunun əsasında da bu substansiyanın, yəni materiyanın yaranması ilə bağlı əsatiri, əski fəlsəfi düşüncə dayanır. İstər şərq aləmində olsun, istərsə də Yunan antik dünya fəlsəfəsində. Deməli, belə idi ki, dünya dörd, materiya dörd ünsürdən yaranır. Amma türk xalqlarında 5 ünsür. 5-dir, dəmiri əlavə edirlər. Bəzi xalqlarda dəmir də var, amma ağaç da var, amma əsasən dəmir. 5 ünsür. Çünki dəmirin də göydən gəldiyi, Quran-ı Kərimdə də o ayrıcə dəmir. Onu əsaslanlar, o da onu gücünə gətirib buna pərçimləmək çox cılız görsənir. Çünki mən...